Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Salam əziz izləyicilər, hörmətli tələbələr. Mən Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının Təbiət Fənləri və onun tədrisi metodikası kafedrasının baş müəllimi Axundova Elnarə Buxsayqızıyam. Bugün Riyaziyyatın İbtidai kursunun nəzərə əsasları 2 fənnindən olan mühazirəmizi təqdim edirəm. Bugünkü mühazirəmizin mövzusu say sistemləri haqqında anlayış, onluq say sistemidir. Mövzunun planına baxaq. Birinci, say sistemləri haqqında məlumat. İkinci, mövqeysiz say sistemləri. Üçüncü, mövqeyli say sistemləri. Dördüncü, onluq say sistemi. Onluq say sistemində ədədlərin yazılışı, müqayisəsi. Ta qədimdən bəri insanlar sayma, ölçmə, hesablama aparmağa ehtiyac duymuşlar. Saymanın hesablamanın nəticəsi isə daim ədədlə ifadə olunur. İlk vaxtlar insanlar sayma vasitəsi olaraq əl barmaqlarından, daş qırıntılarından, balıq qulağından və s.dən istifadə etmişlər. Sonradan isə bu sayları müəyyən bir vasitələrlə ifadə etmək məcburiyyəti yaranmışdır. Bunun üçün onlar müxtəlif say sistemləri yaratmışlar. Bəs say sistemi nədir? Say sistemi ədədlərin adlandırılması, yazılması və onlar üzərində əməllərin icra edilməsi üçün istifadə olunan xüsusi dilə deyilir. Yəni say sistemi ədədlərin rəqəmlərlə adlanan məhdud simvollar əlifbası vasitəsilə ifadə olunması üsuludur. Yəni say sistemi kodlaşdırmanın bir növüdür. Tarixən müxtəlif say sistemləri mövcud olmuş və bu gün də vardır. Müxtəlif say sistemləri mövcud olsa da onları rəqəmlərin tutduğu mövqeydən asılı olaraq iki növə bölünürlər. Mövqeysiz say sistemləri, mövqeyli say sistemləri. Mövqeysiz say sistemində hər bir işarənin qiyməti onun yerindən, mövqeyindən asılı deyil. Mövqeysiz say sistemi müxtəlif xalqlar tərəfindən yaradılsa da, daha çox Misirlilər, Romalılar və Yunanlar tərəfindən yaradılmış say sistemləri işlənməkdədir. Misir say sistemi haqqında məlumat verək. Misir say sistemində daha çox 3 simvoldan istifadə olunur. Bunlar 1, 10 və 100-ü işarə etmək üçün bu kimi simvollardan istifadə etmişlər. Bundan başqa Misir say sistemində 1000, 10000 və digər ədədləri işarə etmək üçün də simvollar vardır. Misir say sistemində 352 ədədini bu formada və ya 2 sətirdən ibarət olan bu formada da yazmaq olar. Yəni, Misir say sistemində ədədlərin yazılması üçün heç bir xüsusi qayda yoxdur. Sadəcə 352 ədədini yazmaq üçün orada 3 dənə yüzlük, 5 dənə onluq və 2 dənə bir işlənməlidir. Burada onların ardıcılığı heç bir rol oynamır. Misir say sistemindən sonra daha mükəmməl say sistemi olan Roma say sisteminə baxaq. Roma say sistemi təxminən 2500 il bundan qabaq qədim Romada yaranmışdır. Qədim Romada yaranan Rum rəqəmlərinin bəzilərinin yazılışında istifadə olunan işarələr barmaqlar və əlin hərəkəti ilə bağlıdır. Buna misal olaraq 1, 5 və 10-u göstərmək olar. Məsələn, 1. Bir barmağı, 5 açılmış əli, yəni 5 barmağı, 10 isə 2 açılmış əli bildirir. Bundan başqa Roma rəqəmlərindən latınca S, centum 100 sözünün, D, demimille 500 sözünün, M isə milli 1000 sözünün baş hərfləridir. Roma rəqəmlərinin sayı 7-dir və aşağıdakı cədvəldə göstərilmişdir. Biz Roma rəqəmlərinə kitabın fəsillərinin işarə olunmasında,
İlin aylarının işarə olunmasında, hətta bir çox hallarda saat sferblatlarında belə rast gəlirik. Roma say sistemində ədədin yazılışında böyük simvol kiçik simvoldan əvvəl gələrsə, böyük ədədlə kiçik ədəd toplanır. Məsələn, 17 ədədinin yazılışı bu cür ifadə olunur. Burada 10, üstəgəl 5, üstəgəl 1, üstəgəl 1 ifadəsindən istifadə olunur. 79 ədədində isə 50, 2 dənə 10, sonra 9 yazılmışdır. Əgər ədədin yazılışında kiçik simvol böyük simvoldan əvvəl gələrsə, onda böyük ədəddən kiçik ədəd çıxılır. Məsələn, 40 ədədini yazmaq üçün 50 simvolunun soluna 10 ədədini yazmışıq. 99 ədədini yazdıqda isə 100-dən 10-u çıxmışıq 90, 10-dan 1-i çıxmışıq 9 və bu yazılış 99 ədədini göstərir. 900 ədədinin yazılışı isə SM kimidir. Qeyd edək ki, sol tərəfdə yalnız bir kiçik işarə yazıla bilər. Roma say sistemində bir işarə yan-yana 3 dəfədən artıq yazıla bilməz. Məsələn, 35 ədədində 3 dəfə ondan istifadə etmişik. 39 ədədini yazdıqda isə biz 2, 10, sonra isə 9 yazmışıq. 399-da 3, düzdür, 100 rəqəmi 4 dəfə istifadə olunsa da onlar yanaşı gəlməmişdir. Roma say sistemində işarələrin dəyərini 1000 qat artırmaq üçün onların üstündə bir üfüqi xətt, milyon qat artırmaq üçün isə 2 üfüqi xətt olur. Roma say sistemi mövqeyisiz say sistemlərinin ən mükəmməllərindən biri olsa belə, onun çatışmayan cəhətləri var. Onlar hansılardır? Roma say sistemində kifayət qədər böyük ədədləri yazmaq olmur. Həmçinin bu say sistemində sıfır yoxdur. Kəsr ədədləri və mənfi ədədləri təsvir etmək bu say sistemində mümkün deyil. Həmçinin Roma say sistemində hesab əməllərini yerinə yetirmək mümkün deyil. Ona görə ki, bunun üçün xüsusi bir alqoritm yoxdur. Növbəti mövqeyisiz say sistemi olan Yunan say sisteminə baxaq. Yunan say sistemi mövqeyisiz say sistemlərinin arasında bir az da təkmilləşmişidir. Yunanlar özlərinin mövqeyisiz say sistemini yaradanda 1-dən 9-a qədər rəqəmləri Yunan əlifbasının ilk 9 hərfi ilə, 10, 20 və digər ədədləri isə Yunan əlifbasının digər hərfləri ilə işarə etmişlər. Məsələn, alfa bərabərdir 1, beta bərabərdir 2, gamma bərabərdir 3 və s. işarələmələrdən istifadə olunmuşdur. Yunan say sistemində 331 ədədini gamma, gamma, alfa kimi yazmışlar. Mövqeyisiz say sistemləri nə qədər mükəmməl də olsa, onlarla kifayət qədər böyük ədədləri ifadə etmək olmurdu. Buna görə də mövqeyli say sisteminin yaranmasına ehtiyac duyulurdu. Mövqeyli say sistemlərində hər bir işarə tutduğu mövqeyindən asılı olaraq müxtəlif ədədləri göstərə bilər. Məsələn, onluq say sistemində olan 565 ədədində 5 yüzlüyü, 6 onluğu, 5 təkliyi bildirir. Yəni, sağdan birinci 5 təkliyi, yəni 5-i, soldan birinci 5 isə yüzlüyü, yəni 500-ü bildirir. Tarixən müxtəlif mövqeyli say sistemləri mövcud olmuş və onlardan bəziləri bu gün də işlənməkdədir. Məsələn, 2-lik, 5-lik, 8-lik, 10-luq, 12-lik, 16-lıq və s. 2-lik say sistemində 2 simvol, 0 və 1 vardır. 5-lik say sistemində 5 simvol, 0, 1, 2, 3, 4 vardır. 8-lik say sistemində uyğun olaraq 8 simvol, 10-luq say sistemində 10 simvol, 12-lik say sistemində 12 simvol vardır. 12-lik say sistemində 10-luq say sistemlərinin simvollarından əlavə kiçik A və kiçik B hərflərindən də istifadə olunur. Bəzi ədəbiyyatlarda AB-nin əvəzinə alfa və beta işlənir. Mövqeyli say sistemlərində ümumiyyətlə ədədlər necə yazılır? Mövqeyli say sistemlərində ədədlərin yazılışına belə bir tərif verilir. X natural ədədinin
x bərabərdir a-n vur p-n, üstə gəl a-n minus 1 vur p-n minus 1, üstə gəl a-1 vur p üstü 1, üstə gəl a-0 vur p üstü 0 şəklində göstərilməsinə onun p-lik yazılışı deyilir. Burada a-n, a-n minus 1, a-1, a-0 əmsalları 0, 1, 2, p minus 1 kimi p sayda qiymətdən birini ala bilər. Və ilk əmsal olan AN sıfırdan fərqli götürülür. Aydındır ki, P üstü 1 bərabərdir P, P üstü 0 bərabərdir 1 olduğundan bu bərabərliyi daha sadə şəkildə yazmaq olar. Fikir versəz, bu bərabərlikdə P üstü 1-in əvəzinə P, P üstü 0-ın əvəzinə isə 1 götürmüşük, onu da yazmırıq. Bu bərabərlikdən P bərabərdir 2 olduqda 2-lik, P bərabərdir 5 olduqda 5-lik, P bərabərdir 10 olduqda 10-luq say sistemi və digər say sistemləri alınır. Say sisteminin əsası olan P, P böyük bərabərdir 2 şərtini ödəyən natural ədəddir. Göründüyü kimi say sistemində olan rəqəmlərin sayı say sisteminin əsası olur. Say sisteminin əsası olan P, P böyük bərabərdir 2 şərtini ödəyən natural ədəddir. Göründüyü kimi, say sistemində olan rəqəmlərin sayı say sisteminin əsası olur. Yəni, say sisteminin əsası P olarsa, orada 0, 1, 2, P-1 kimi P sayda rəqəmdən istifadə olunur. Mövqeyli say sistemləri haqqında maraqlı məlumatlara baxaq. İlk mövqeyli say sistemi 60-lıq say sistemi olmuşdur. Qədim Babilistanda yaranan bu say sisteminin izləri bu gün də qalmaqdadır. Məsələn, 1 saat bərabərdir 60 dəqiqə, 1 dəqiqə bərabərdir 60 saniyə, 1 tam bucaq bərabərdir 360 dərəcə və s. Ən çox inkişaf etmiş mövqeyli say sistemi isə 10-luq say sistemidir. Hələ bizim eradan əvvəl 3-cü əsrdə Arximet öz əsərlərində 10-luq say sistemini şərh etmişdir. Hazırda istifadə etdiyimiz 10-luq say sistemi bizim eranın 6-cı əsrində Yunanıstanda təkmilləşmişdir. Bu say sisteminin yaranmasında Hindistan alimlərinin böyük xidmətləri olmuşdur. Hindlilər hesabın pərəstişkarı olmuşlar. Onlar bu sistemə 0 üçün xüsusi işarə daxil etmişlər. Ərəblər isə bu sistemi təkmilləşdirmiş və müasir şəklə gətirmişlər. Bəzi müəlliflər iddia edir ki, 0 rəqəmini riyaziyyata ərəblər daxil edib. Hələ ki, bu öz təsdiqini tapmayıb, biz bunun rəqəmin hindlilər tərəfindən daxil edildiyini qəbul edirik və 10-luq say sistemi də məhz hind say sistemi adlanır. Əziz tələbələr, tapşırıq olaraq verirəm ki, sıfırın yaranması və riyaziyyatdakı rolu haqqında təqdimat hazırlayasınız. İndi isə əsas mövqeyli say sistemlərindən olan 10-luq say sisteminə baxaq. 10-luq say sistemində ədədin yazılışı bu bərabərliyi ödəyən 10-luq yazılışı deyilir. İndi isə 10-luq say sistemində ədədin yazılışına baxaq. X natural ədədinin 10-luq yazılışı bu bərabərliklə təyin olunan ədədə deyilir. Bu bərabərlik bayaq mövqeyli say sistemlərində göstərdiyimiz bərabərliyə analojidir. Sadəcə orada olan P-nin əvəzinə 10, yəni say sisteminin əsasını göstərmişik. Uyğun olaraq burada AN, AN-1, A1, A0 əmsalları 0-dan 9-a qədər rəqəmləri ala bilər. 0-dan 9-a qədər olan rəqəmlər 10-luq say sisteminin bazis rəqəmləri adlanır. Bu say sisteminin əsası 10-dur. Buna görə də burada 10 rəqəmdən istifadə olunur. 10-luq say sisteminin üstünlüyü ondadır ki, burada mərtəbə və sinif anlayışları verilir. Bu isə iki prinsip əsasında həyata keçirilir. Birinci, 10 təkliyi 1 onluq, 10 onluğu 1 yüzlük, 10 yüzlüyü 1 minlik və s. adlandırmaqla mərtəbə anlayışları yaradılır. Təklik, onluq, yüzlük, minlik, 10 minlik və s. kimi
mərtəbələr var. İkinci, təklik, onluq və yüzlük, təkminlik, onminlik və yüzminlik və s. mərtəbələri 3-3 birləşdirərək sinif anlayışları yaradılır. Təkliklər, minliklər, milyonluqlar və s. kimi siniflər var. Təcrübə göstərir ki, bəzi şagirdlər natural ədədlərin oxunmasında və deyilmiş natural ədədin yazılmasında çətinliklə qarşılaşırlar. Bu, onların mərtəbə və sinif anlayışlarını yaxşı bilməməsindən irəli gəlir. Onluq say sistemində olmayan mərtəbənin əvəzinə 0 yazılır. Məsələn, 3506 ədədinin onluq mərtəbəsi 0-dır, yəni onda onluq yoxdur. Onluq say sistemində yazılmış ədəddə hər bir mərtəbə vahidi özündən sağdakından 10 dəfə böyük, özündən soldakından 10 dəfə kiçikdir. Sözsüz ki, bu qaydamız ikinci mərtəbədən başlayaraq doğrudur. Bu say sistemində 1, 10, 100, 1000 və s. mərtəbə vahidləri adlanır. Onluq say sistemində hər bir ədədi mərtəbə toplananlarının cəmi kimi göstərmək olar. Məsələn, 3476 ədədinə baxaq. 3476 bərabərdir 3000, üstəgəl 400, üstəgəl 70, üstəgəl 6 bərabərdir. 3000-in əvəzinə 3 vur 1000, üstəgəl 4 vur 100, üstəgəl 7 vur 10, üstəgəl 6 vur 1 kimi yazmaq olar. Bu, 3476 ədədinin onluq yazılışıdır. Bu yazılışı biraz da sadələşdirmək olardı. Bunun üçün 1000-in əvəzinə 10-un kubu, 100-ün əvəzinə 10-un kvadratı, 10-un əvəzinə 10 üstü 1, 1-in əvəzinə isə 10 üstü 0 götürülür. Onluq say sistemində ədədlərin yazılma qaydası necədir? Onluq say sistemində ədədlərin yazılışı üçün aşağıdakı qaydalar doğrudur. Əvvəlcə, ilk 10 tək rəqəmli ədəd yazılır. Bu 10 tək rəqəmli ədədlər hansılardır? 0, 1, 2, 3 və 9-a qədər. Sonra isə ikinci rəqəmin yanına, yəni 1-in yanına, ardıcıl olaraq 0-dan 9-a qədər olan rəqəmlər yazılaraq 10, 11, 12, 19 kimi ikinci qrup 10 ədəd yazılır. Daha sonra üçüncü rəqəmin, yəni 2 rəqəminin yanına bu rəqəmlər yazılaraq 20, 21, 29 kimi növbəti qrup 10 ədəd düzəldilir. Üç rəqəmli ədədlərin düzəldilməsində isə 10 ədədinin yanına 0-dan 9-a qədər olan rəqəmlər yazılır və növbəti 101, 102, 109 kimi 11-ci qrup 10 ədəd yazılır. Proses bu qayda ilə davam etdirilir. Pifaqorçular hər şey ədəddir deyirdilər. Onluq say sistemində yazılışında istifadə olunan rəqəmlərin sayına görə ədədlər bir rəqəmli, iki rəqəmli, üç rəqəmli və ümumiyyətlə çox rəqəmli adlanır. Natural ədədlər üçün aşağıdakılar doğrudur. 0 natural ədəd deyil. Ona görə ki, biz natural ədədə əşyaları sayarkən istifadə etdiyimiz ədəd kimi tərif vermişik. Onluq say sistemində 9 bir rəqəmli natural ədəd var. Bunlar 1, 2 və 9-a qədər olan ədədlərdir. İki rəqəmli ədədlərimizin sayı isə 90-dır. İki rəqəmli ədədlər 10-dan başlayır və 99-da bitir. Onluq say sistemində olan üç rəqəmli ədədlərin sayı 900-dür və üç rəqəmli ədədlər 100-də başlayır, 999-da bitir. Bu ardıcıllığı davam elətdirmək olardı. Fikir versəz burada 9, 90, 900. Növbəti olaraq 4 rəqəmli ədədlərin sayı 9000 və s. olacaq. Natural ədədlərin müqayisəsi bölməsinə baxaq. Natural ədədləri müqayisə etmək üçün onların onluq yazılışına baxmaq lazımdır. Yəni, onların onluq yazılışı ədədləri müqayisə etmək üçün yaxşı üsuldur. X və Y natural ədədlərinə baxaq. Onlar bu bərabərliklə təyin olunan natural ədədlər olsun. Fikir versəz görərsiniz ki, X natural ədədinin ən böyük mərtəbə rəqəmi AN, Y-də isə BM-dir.
Burada həm də onun dərəcələrinə də diqqətlə fikir verin. Yəni, dərəcələr eyni deyil. Bu şəkildə verilən x və y ədədləri üçün x kiçikdir y o vaxt olar ki, n kiçikdir m olduqda, yəni onun qüvvətləri arasında bu münasibət ödənildikdə. Ola bilər ki, m bərabərdir m, lakin an kiçikdir bm. Bu halda da x-ın y-dən kiçik olduğunu hökm edə bilərik. Üçüncü halda isə ola bilər ki, n bərabərdir m, an bərabərdir bm, ak bərabərdir bk, lakin elə bir ak-1 var ki, bk-1-dən kiçikdir. Onda yenə hökm edirik ki, x kiçikdir y. Bu qaydadan bir sıra praktik qaydalar alınır. Hansı qaydalar alınır? Biz natural ədədləri müqayisə edərkən, əvvəlcə onların rəqəmlərinin sayına baxırıq. Rəqəmləri sayı çox olan natural ədəd böyükdür. İkinci halda, ola bilər ki, natural ədədlərin rəqəmlərinin sayı eynidir. Onda onların ən böyük mərtəbə rəqəminə baxırıq. Mərtəbə rəqəmi hansında böyükdürsə, həmin ədəd böyükdür. Üçüncü halda isə ola bilər ki, natural ədədin müəyyən bir mərtəbə rəqəmləri eynidir, amma hansı halda biri digərindən böyükdürsə, böyük olan ədəd böyük olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Evdə qalın, pozitiv olun və təhsilsiz qalmayın. Videomuzu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.